Vento Telekom mağazalar şəbəkəsinin bu dəfə yeni 3-cü filialı Hüseyin Cavid Prospekti 57 ünvanında istifadəyə verildi. Mağazada müasir model çeşidləri, mobil telefonlar, notebooklar, planşetlər, fotoaparatlar, aksesuarlar və s. məhsullar təklif olunur. Böyük və geniş mağazada müştərilərin rahatlığını təmin etmək məqsədi ilə istənilən modelləri test edə bilmək imkanı yaradılıb. Bundan əlavə, Vento Telekomda Baxel müştəri xidmətlərindən də yararlana bilərsiniz. Və şok xəbər! Oktyabr ayının 1-dən mağazalarımızda möhtəşəm ilkin ödənişsiz tələbə kampaniyasına start verildi.